Aynur öpüşmə videosundan danışdı. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Müğənni Aynur Dadaşova Həmkarı Niyam Salami ilə yayılan öpüşmə videosu haqqında açıqlama verib. O, bu barədə ARB televiziyasında yayımlanan həmin zər programında danışıb. Aynur Dadaşova bildirib ki, onlar Niyam Salami ilə uzun müddət illərin dostudurlar. Milyonlarla insan bizi izləyir. Hamı bizi tanıyır. Niyamla aramızda dostluq sevgisi var. O videoya görə niyə peşman olmalıyam ki? Ürəyində pis fikri olsa da, ya da gizli xoş olmayan nəsə etsəm hə, amma biz hər kəsin qarşısındayıq. Qeyd edək ki, iki sənətçi 8 mart Beynəlxalq Qadınlar Günündə eyni səhnəni bölüşüb, səhnədən Niyam salamı Aynur Dadaşovanın dodağından öpüb.